Prezident İlham Əliyev fevralın 28-də Azərbaycan Respublikası vətəndaşlarının 2019-cu il aprelin 1-dən 30-nədək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata bırakılması haqqında sərəncam imzalayıb. Report xəbər verir ki, sərəncama əsasən 2001-ci ildə doğulmuş və çağırış gününədək 18 yaşı tamam olmuş, habelə 1984-2000-ci illərdə doğulmuş, yaşı 35-ədək olan Azərbaycan Respublikasının silahlı qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışdan mühlet hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan Respublikasının vətəndaşları 2019-cu il aprelin 1-dən 30-nədək müddətli həqiqi hərbi xidmətə çağırılacaqlar. Hərbi vəzifə və hərbi xidmət haqqında qanunun 38.1.1-ci maddəsinə əsasən xidmət müddətini keçmiş müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları 2019-cu il aprelin 1-dən 30-nədək ehtiyata bırakılacaklar. Ermənistan Başnaziri Nikol Paşinyan fevralın 27-sində İranda erməni icmasının nümayəndələri ilə görüşündə Azərbaycan Prezidenti İlham Əliyev ilə görüşəcəyinin anonsunu verib. Qafqazın xəbər verir ki, o görüşdə bildirib ki, Ermənistan hökumətinin əsas prioritetlərindən biri Qarabağın subyektliyinin səviyyəsinin artırılmasıdır. Azərbaycan Prezidenti ilə görüşməliyik. Bugün dəmsiz görüş olacaq, lakin onun əsas istiqamətini danışıqlar formatında müzakirəsi təşkil edəcək. Hələ ki, format ətrafında razılığa gəlməmişik. Təməsləri rəsmi danışıqlar hesab etmək olmaz. Mən Ermənistan adından danışıram. Çünki bu ölkənin başnaziriyəm. Mən Dağlıq Qarabağın adından danışmıram, deyə erməni başnazir deyib. Xatırladaq ki, Prezident İlham Əliyev başnazir Nikol Paşinyanla yanvarın 22-sində İsveçrada Davos Dünya İqtisadi Forumu çərçivəsində görüşüb. Saat yarım davam edən qeyri-rəsmi görüşdə Dağlıq Qarabağ münaqişəsinin hazırki danışıqlar prosesinin vəziyyəti və gələcək müzakirələr barədə fikir mübadiləsi aparılıb. Səhiyyə Naziri Oktay Şirəliyev Respublikada qızılca xəstəliyinə qarşı immunlaşdırma tədbirlərinin keçirilməsinə dair əmr imzalayıb. Səhiyyə Nazirliyindən verilən məlumata görə 2018-ci ildə Avropanın bir sıra ölkələrində, o cümlədən Azərbaycanla həmsərhəd olan Gürcüstan və Rusiya Federasiyasında qızılca xəstəliyinin alovlanması və həmin ölkələrdən Azərbaycana gətirilmə halları qeydə alınıb. Qabaqlayıcı tədbirlərlə xəstəliyin qarşısını almaq məqsədi ilə imzalanan əmrdə Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin tibb idarə və müəssisələrinin rəhbərlərinə 2019-cu il mart-aprel aylarında qızılca xəstəliyi qeyd olunan Bakı şəhəri və Respublikanın digər şəhər və rayonlarında 20-40 yaşlı əhali arasında qızılcaya qarşı təmizləyici immunlaşdırma tədbirlərinin keçirilməsi planlaşdırılır. Ambulator profilaktik müəssisələrdə briqadaların təşkili, peyvənd aparılacaq tibb məntəqələrində müvafiq şəraitin yaradılması əks olunub. Eyni zamanda əmrdə immunlaşdırma tədbirlərinin həyata keçirilməsində yerli tibb müəssisələrinə metodiki köməklik göstərilməsi, bölgəyə əsasən qızılca məxmərək vaksininin yerlərə çatdırılmasının təminatı tapşırıqları da verilib. Hazırda həbsdə olan bloger Mehman Hüseynovun azadlığa çıxacağı dəqiq gün məlum olub. Konstitusiya Araşdırmalar Fondunun Prezidenti, Əf Komissiyasının üzvü Əl-Məmməd Nuriyev Azxəbər.com açıqlamasında bildirib ki, Mehman Hüseynov martın 2-sində azad olunacaq. Onun cəza müddəti martın 2-sində bitir və Mehman Hüseynov həmin gün axşam saat 18-ə qədər azadlığa buraxılacaq. Əl-Məmməd Nuriyev bildirib ki, Mehman Hüseynovun səhhətində hər hansı problem yoxdur. Bu məsələ bitib, onunla bağlı hər hansı problem qalmayıb və martın 2-si o azadlığa çıxacaq. O həmçinin deyib ki, müraciət edərsə, Mehman Hüseynovu qarşılaya bilərlər. Xaliq Faiqoğlu MMC istismarında olan daha bir marşrut xəttində pulsuz Wi-Fi xidməti aktivləşdirib. Şirkətin mətbuat xidmətindən Qafqazın və daxil olan məlumata görə, bugündən etibarən 65 saylı marşrut xətti üzrə müasir avtobuslarda da sərnişinlər şirkətin təqdim etdiyi yeni xidmətdən faydalana bilərlər. Sərnişinlər bir dəfə qeydiyyatdan keçməklə istənilən vaxt ödənişsiz internetə qoşula bilərlər. Nəzərinizə çatdırmaq istəyirik ki, bir neçə gün əvvəl şirkətin istismarında olan 18 və 85 saylı marşrut xəttində də pulsuz internet xidməti aktivləşdirilib. Beləliklə, pulsuz internet xidmətinin aktivləşdirildiyi avtobusların sayı 72-yə çatdırılıb. Yaxın günlərdə Xaliq Faiqoğlu MMC-nin istismarında olan və Bakıkart sisteminə qoşulmuş digər xəttlərdə də tezliklə Wi-Fi cihazları quraşdırılacaq.